Məlumat çatdırdılar ki, ehtiyat olmaq lazım ya da ki, hücum olacaq, müharibə başlayacaq. Tüm yük Qucu müəllimin üstündə idi. Bir yox, 3-4 dənə nazir olsun, bir dənə ilə nə olacaq? Mən idmanda daha da çox kömək edə bilərəm və mənim dəstəyim çox ola bilər. Və mən o Azərbaycanlar içindən bir də mənim arzuma çatdım. Fevralın 24-də haradaydınız və müharibə necə başladı? Müharibə başlamamışdan qabaq, mənim bu gün çox gözəl yadımdadır. Biz fevralın 23-ü idi, biz yığışmışdı bizim Azərbaycan səfiri, Türkiyənin səfiri və diaspor özləri ki, biz 26 fevral Xocalı ilə bağlı tədbir keçirdik. Bu gündü saat 2 idi, 3 arasında MAUB Universitetində biz orada yığışmışdıq. Biz orada yığışa-yığışa bir 40 dəqiqə, 50 dəqiqədən sonra mənim bu yadımdadır. Cənab səfirə Ukraynada Türkiyənin səfirinə zəng gəldi. Yəqin ki, onun məlumat çatdırdılar ki, ehtiyatlı olmaq lazımdır, ya da ki, hücum olacaq, ya müharibə başlayacaq. Ondan sonra bizim cənab səfirə Elmira xanıma xəbər verdikdən sonra mənə söylədi ki, bəs gecə ola bilsin ki, müharibə olsun. Mən oradan çıxandan sonra mənim indiki kimi yadımdadır, orada Daşfiş restoranı var. Bizim həmin yerlərimiz var işlədi. Mən də ora gələndən sonra onlara sözləri çatdırdım ki, bəs məndə elə məlumat var ki, axşam ola bilsin bu Kiyevi bombası olaraq, müharibə başlansa kimin imkanı varsa, uşaqları varsa, ailələri varsa, imkan varsa qoy indidən çıxsınlar. Və elə də oldu. İndi mən dediyim Azadın da adında olandı. Bir də Harazalda o Vengriyada mənə ondan sonra zəng elədi ki, minnətdarını bildirdi ki, siz bizə deyəndən sonra mən ailəmi götürdüm, çıxdım. Və gecə 23-dən 24-də 4-də işləmişdi, 4-dən yarısı olandı ki, birinci Borispol aeroportunda ateş açdılar və Vasilkovo şəhərində. Biz onda bildik ki, müharibə başladı. Müharibə başlayanda ki, onda cəmat hələ bilmirdi nədir, nədir. Hamı hələ bildi ki, bu bir həftəyə, 10 günə, 2 həftəyə qutarandı ki, elə alındı ki, gördüyünüz kimi uzanıb müharibə getdi. Biz ondan sonra başladıq, öz qaynar xətti yaratdıq. Biz sıx əlaqədə səfirliyinə də işlədik və mən minnətdaram birincisi Fuad Muradova, Diaspora Özəl Komitəti Nazirinə. Biz birbaşa çıxdıq onlarla əlaqəyə, qaynar xət yaratdıq ki, millətimizi, həm yerlərimizi biz fikirləşirdik ki, bunları ya ölkədən rahat çıxartmaq üçün. Çünki bu birinci günlər çox çətin idi. Biz birinci dəfə maşınlarla, avtobusla yola salanda Lvov sərhəd tərəfinə, çünki Lvov tərəfindən Polşa çox adamlar getdilər. Ora 35-40 kilometr, yəni ki, osur var idi, ailə çox gedirdi, çətinlik idi. Və bizim orada diaspor müəllimlərində Teymurla Mahmud orada bizi çox dəstək oldu bizim diaspor. Vəşir diaspor, mən sizə deyim ki, bu müharibə vaxtında çox güclü işlədi. Ukraynada. Bəli, Ukrayna, Azərbaycanlarda. Diaspora çox birlik oldu və işlədi. Bundan qabaq biz yaratdığımız diaspora Fuad Muradovla qarışıb bir yerdə birləşdirmişdi. Hamısının arada olurdu nədirsə, hər yerdə bildiyiniz kimi, hər insanlar bir-birini toplamağa çətindir. Hər kəsən öz fikri var, fikirlər ayrılır. No, bu müharibə olanda biz hamımız bir yerdə idi və doğrudan da biz güclü işlədi bir yerdə. Səfiri də bizə kömək edirdi, biz də səfiriyə kömək edirdi. Orada biz başladıq, onda yavaş-yavaş cəmatı oradan evakuat eləməyə. Çünki biraz çətin idi. Gec-gecə qədər biraz, mən sizə necə deyim, məsəl üçün, mənə gündə əvvəllər təzə-təzə başlayanda gündə 1000 dənə, 800-dən zəng gəlirdi. Adamlar, hər kəsən insanlar hamısı nəsə istəyirdi. Mən başa düşürdüm insanlar, insanlar çətinliyi düşəndə biz özümüzə çətinliyi deyirdik, bilmirdim nə olacaq, necə olacaq. Elə oldu ki, biz ştabı yaratdıq Radada. Biz ondan sonra öz uşaqlarımızla yığışmışdıq orada, Radanın iştirakçıları ilə, Radanın üzvləri ilə. Yəni, ora bir mərkəzdir və ora Ukraynanın hər tərəfindən Azərbaycanlılar yığışırdı. Oradan siz onları təxliyə edirdiniz. Ondan sonra bizə nə fikirləşirdi biz? Məsələn, elə regionlar vardı ki, məsələn, Xarkovdan biraz çətindir orada. Məsələn, konsulda işlədi orada, Afqan müəllim orada, Salmanov Afqan da işləyirdi. Qatarlarla, çünki elə regionlarla gəlib Kiyevə çatmaq olmadı. Çünki müharibə başlayandan sonra yollarda postlar da vardı, çətin idi biraz. Sonra benzin yox idi, əvvəl-əvvəl benzinlərlə problem idi. Biz ondan sonra fikirləşirik ki, məsəl üçün, Poltavadan biz oradan yola salanda biz danışırdıq dəmir yolu ilə. Çünki dəmir yolu asandı ki, qatara mindirmə və
biraz da biz apasnaydı necə deyirlər ki, qatarla getmək olmaz, maşınla getmək apas. Çünkü Jitomir yolunda önce bildiğiniz kimi Kiyev etrafında Rus koşunlar önce durmuşlar orada. Bilmirdin ki postlarda sen Ukraynanın əskərləri de ya ki Rus əskərləri de ola bilsin orada anlaşmaq ola bilərdi. Ama qatarla biraz ehtiyatı biraz normal indi. Poltavadan biz ondan sonra söhbət edirdik, orada bizim nümayəndəmiz var, Radanın nümayəndəsi Füzuli. Ona biz söylədik ki, bəs acar qatarlarla danışdıq, gəl avtobusdan Kiyevə gəlib, Kiyevdən yola salmaq biraz çətin oldu. Biz orada danışdıq vağzallar, dəmir yolu ilə. Dəmir yolundan qatarlarla biz yola saldıq. Lvova, Lvovdan da keçirdilər Polşa tərəf. Sonradan biz Ukraynada... Polşa sonra Türkiye, Azərbaycan ilə. Bəli, Polşa qalanda var idi. Türkiyə gedənlər çoxu Moldova sərhədinə gedirlər. Biz məsəl üçün bir dənə qatarı danışmaq 1100 nəfər biz qatarı salanda. Biz onda gətirdik onları biz Moldova sərhətində. Moldova sərhətindən keçdilər Rumuni sərhətində. Ondan sonra gəldilər Türkiyə çıxdı. Biz yol çətin idi ki, birdən birə cəmaat çox axın oldu. Axın biraz çətin idi. Biz məsəl üçün biz mənim yadımdadır o biz dəmir yoluna qatarlarla biz millətimizi yola salanda həm yerlərimizi. Orada siz başa düşün ki, məsəl üçün vağzal orada 40 min, 50 min insanlar vardı. Sən ona deyə bilməzdin ki, sən bu qatara min, bura ancaq bizim həm yerlərimiz o biraz çətin idi. Yani ki, her insan öz uşağıyla, uşaq əlində ya da ki, müharibədir bildiniz ki, hamı istəyirdi canını qurtarsın ya da ki, panikadaydılar. Biz ondan sonra fikirləşdik ki, yani ki, bu cəmaatı da narahatçılıq olmaq üçün biz fikirləşdik ki, onda beləncə biz polislərlə söylədik, koridor yaratdıq ki, bu bizim qatara ancaq cəmaatı bu koridorla keçirdilər, qatarlara mindirildi. Bu yolun da ayrıca bizimkilər üçün. Ancaq bizimkilər üçün. Ancaq bizimkilər üçün idi. Və vağzalda biz gördük ki, ikinci dəfə biraz bizə rahat oldu. İkinci dəfə 1800 adam oldu. 1800 adam oldu. Nujə biz danışmışdıq. Məsəl üçün ki, filan vaxtı filan perona, 8-ci perondur. Məsəl üçün oradan dəmir yoluna çıxırsınız ki, onun qatarla yola salacaq. Sonra biz orada Türk şirkətləri var idi. Avtobuslarla yola salırdıq. Hər avtobus 55 nəfər mindirirdi. 55 nəfər mindirirdi. Onda biz öz radanın radan qabağında, ofisin qabağında danışırdıq avtobuslarla, sürücülərlə ki, onlar gəldi oraya və zəng eləyirdi insanlara ki, bizim məsələn telefonları olduğumuzlar. Zəng eləyirdi, sabah ya bir sürü gün məsələn filan vaxtı filan yerdən avtobus çıxacaq Türkiyə qalaşı. Gəlirlər məsəl üçün. Bizim fikrimiz əvvəldən ancaq xanımları, yaşlı adamları, bacılarımızı, anamızı, uşaqları fikrimiz o idi ki, onları yola salmağı. Biz o fikrimizi de, arzumuzu da yerinə yetirdik yani. Yol təhlükəsiz idi, yola saldığınız bəli, zaman. Yol elə idi ki, yolu heç kəs qarant ola bilməz. Məsələn ki, təhlükəsiz, təhlükə müharibə olan yerdə mən deyə bilməzdim ki, haradasa 100%-lıq təhlükəsiz olsun. Hər yerdə bu, hər zaman nəsə ola bilərdi. Şükür Allah'a ki, hamısı sağ-salama gəlib çatdı. İnsanlar evlərini qoyub çıxdı. Özləri ilə nə götürürdülər? Yəni o qaça-qaçda nəyə götürürlər, nəyə çatdırırlar? Qaça-qaçda mən sizə nə deyim, bax, insanlar nə götürüb, nə deyə, ruslar demiş ki, Peru neapkadim idi, məsələn, insanlar birinci nə lazımdır, sənət idi, nə evlərdə pul var idi, nə vardısə, nə pulla vardı, ola götürüb gedirlər. Məsələn, elə insanlar vardı ki, elə bilirlər, fikirləşirdilər ki, bir həftə, iki həftəyə bu qutararda, məsələn, getdirər, məsələn, İvan Frankovskida, Lvovda, Vinnits tərəfdə qalırdılar. Və mənə gəlir ki, sonra Kiyevə qayıtmağa başladım ki, kim pulları qutarırdı məsəl üçün. Pulları qutarırdı məsəl üçün, orada ödəmək var. Bir ailədə məsəl üçün, beş aldı, ana, ata, uşaqların olur, məsəl üçün, 2-3 otaq götürürdün qastinsiyada, məsəl üçün, onların pulları çatdırmaq lazımdır. İnsan da Raşodun götürmüşdür, şuan 1-2 həftə bu qutarıb, bu da gördüyümüz ki, uzandı. Onlar məcburlar qayıtmağa, məsəl Kiyevə. Bugün də məsəl çox qayıdanlar var Kiyevə, məsəl üçün, Ukrayna olanlar. Qalanlar o Lvovda, İvan Frankovskda çox yerlərdə artı sakitdir. Sonra bildiniz ki, orada başladılar atmağa. Lvova da atdılar İvan Frankovskda. Onun üçün cəmaat başladı qayıtmağın, Kiyevə qayıtmağın o səbəbi o idi ki, yəni ki, onlarda pulları qutarırdı, imkanları yox idi orada qalmağa. O günə görə də mən bilirəm, orada çox adam millətimiz qayıdı bura Kiyevdə. Azərbaycana gələnlər Ukrayna vətəndaşları idi, yoxsa Azərbaycan vətəndaşları idi, Ukraynada qalırdılar? Orada mən belə deyim, daha çox Azərbaycan vətəndaşları. Azərbaycan vətəndaşları, çünki onlar çoxunda vardı ki, oturum almışlar, oturum. Onunla da onlar qayıdırdı. İndi bilirəm mən, bu iki həftə bundan qabaq bizim uşaqlar bu yerinə qayıdıblar orada.
bizlə gələnlər bura uşaqlar qayıdırlar, 5-6 nəfər qayıdırlar. Yavaş-yavaş uşaqlar qayıdır. Çünki hamının işi, gücü oradadır. İşlərin üstündə durmalıdır. Evləri oradadır, evlərinə baxmalıdır. Aləq mənim, müharibə elə bir şeydir ki, yəni biz o qədər dəhşətli kadrlar görürük ki, Ukraynadan və ora qayıdan insanlara yəni iş güc ümumiyyətlə orada var, nəsə işləyir? İş güc, mən deyəm, belə deyərdim. Bildiniz ki, bizim də orada bir-iki dənə işimiz var. Yəni, o qədər işləmir ki, ancaq səbəbi odur ki, özünü saxlamaq üçün ola bilər. Yəni ki, orada pul qazanmaq üçün o fikirdən gedmir. İtirməmək üçün də onun insanların çoxu qayıdır ki, öz işlərim itirməmək üçün. Mən elə başa düşürəm ki, onlar məcburlar qayıtsınlar, öz işlərini saxlasınlar. Və öz evlərinə baxsınlar. İndi bildiniz ki, hər müharibə olan momentdə quldurlar çox olur, quldurluq çox olur, məsələn, işə girəndə. Mənim fikrimcə cəmaat çox qaldırır ki, öz əmləkini qorusun. Yəni, əksərən qadınları, uşaqları, yaşlıları çıxardılar, kişilər qayıdır. Bəli, qadınlar ora qayıdmır. Qadınlarımız, analarımız, bacılarımız. Mən məsləhət də görməzdim ki, qayıtsınlar bugünkü gündə. İnşallah, əminəmanlıq olaraq qayıdarlar hamımız. Sizin Siryoginin ailəsini təxliyə etməyiniz, yəni yardımcı olmağınız orada, Azərbaycan qəhrəmanı, birinci Qarabağ qəhrəmanıdır. O çox səsküyə səbəb oldu. Mexanizmi bilmək istəyirəm ki, onlar mı sizə müraciət elədilər, siz mi onları tapdınız, əlaqəniz var idi, ümumiyyətlə necə baş verdi? Mənə Azərbaycandan müraciət elədilər, yəni televizor izləyənlər özləri bilərdilər kim müraciət. Bizim orada Radan özü, Məmmədxan var, biz onun Xarkovda yaşayan oğlandır. Bunlar bizə müraciət edilir, biz onları çox çətinliklə çıxarmışıq. Birinci Xarkov şəhəri bilirdiniz ki, nə vəziyyətdə idi. Biz onları çıxartdıq və mən minnətdarımı bildirərdim Moldovan səfirinə, Qutsu müəllimə. Qutsu müəllim ümumiyyətlə təxliyə məsələlərində çox aktiv iştirak edirdi. Bəli, çünki o çox aktiv işlədi və bizim məqsədimiz sərhədə çatdırmaq idi. Sərhəddən Moldovaya keçəndə o, necə deyək, bu bütün yük Qutsu müəllimin üstündə idi. Biz mən doğrudan, mən öz gözümə görəndə bu insan mənə gəlir ki, bu neçə gündür yatmırdı ya nədirsə. Çünki axın çox böyükdür. Birisi necə, bir var ki, qonağa qarşılırsan, sən hazırlıq görsün. Bir də var, axın olanda adam heç nə gözləmir, adamlar kim, neçə nəfərdən görəcək. Yerləşdirmək, hər kəsən də, bilirsin, mən görürdüm bu insanlar, uşaqlar, başa düşürdüm mənə insanlar, əlində balaca uşaq olurlar, bunlar hamısı əsəbirlik. Hər kəsən nəsə istəyirdi özü üçün rahatçılıq. Bu rahatçılıq vaxtı görürdü də indi. Birinə bəlkə biraz çox eləyərsən, birinə kiməsə az eləyərsən. Amma məqsəd odur ki, amma nəsə dəstək olasın. Onun üçün də bu momentdə kimsə incir qoy, inciməsin, kimin gücü çatıb, nəyəsə köməli deyib, birinə çox, birinə az bu dünyanın işidir, bu bizim işimizdə öyrənmiş olacaq. Və Siryoginin ailəsini görüşdünüz Moldova sərhədinə qədər, oradan Qutsu Osmanova təhsil. Uşaqlar onu çatıb, Qutsu müəllim apardı orada. Onu biz ora beləncə tək-tək ailələrlə belə çətin idi aparmaq, nə üçün? Çünki o bombalanan şəhərlərlə orada postlarla keçmək çətin idi. Yəni o ailəni siz daha əvvəldən tanımırdınız? Yox, mən tanımırdım. Tanımırdım onları. Mən gəndə xoşdur ki, mən gəndə ki, məsələ, bir yaxçılığım dəydi. Yaxçılığım dəydi. Mən onları izləyirdim, baxdım ki, onlar necə Azərbaycandan deyirlər, Qarabağ Azərbaycandır, naşıdırlar. Ona layıqla ki, biz onlara kömək elədi, dəstək elədi. Bunlar yaddan çıxarmıyor və Qarabağla. Ukraynada bizim hərbçilər Ukrayna qəhrəmanı adını aldılar, milli qəhrəmanı. Siz o insanları tanıyırsınız, o döyüşçüləri? Belə tanıyıram onları. Sizinlə nəsə əlaqələri varmı? Bizdə hamı ilə əlaqamız var, hamı ilə. Bizdən də əlaqələr, bizim də olan əlaqələrimiz var və mənə bu yaxınlardan müarizə eləmişlər Azərbaycandan, bizim gəndə Azərbaycanın əsgərlərimiz var, biz onların yanında gövşələr göndərmişimdən burada, onların da yanında deyil. Biz bunların hamısını nəzarətdə saxlayırıq. Biz onların hamısını nəzarətdə saxlayırıq. Orada görürük ki, humanitar aksiyalar olur, yardım edirlər, bizimkilər su paylayır, yemək paylayır, nə bilim, Ukraynada nəsə kiməsə yardım edirlər. Bəli, bugünkü gündə də mənə hər gün məlumat gəlir. Yəni ki, mən onları sizə göndərirəm videonu, mənə hər günlər biz orada yaratdığımız qaynar xətlə və rada işlədiyinə görə hər gün. Hər gün tək biz öz həm yerlərimizə yox, biz milli vətəndaşlara da o çox dəstək eləmişik.
həddindən artıq çox dəstək eləmişik və dəstək də eləyəcəyik imkan olur. Biz burada otura-otura elə belə oturmamışıq, yəni ki, biz gəldik bura oturmamışıq. Biz burada da öz uşaqlarımızla yığışırıq. Buradan biz pul göndəririk, məsəl üçün, Polşiya, oradan məsəl üçün, qumanitarlar, Lvova, Lvovdan göndərirlər, məsəl üçün, bu İsrail gün biz Poltavaya göndərmişik. İsrail gün biz Poltavaya göndərmişik. Və dünənləri məndə göndərib uşaqlar ki, biz kətlərdə yaşlı arvadlar var, məsəl üçün, onlar hansı ki, şikastlayır, gəzərmək ki, bizim uşaqlar evlərdə də hətta gedirir ki, bu bizdə hamısı qanunu yadır ki, necə elə ki, bunu zafiksir, bunu qadrlarına var ki, hər gün mənə uşaqlar göndərir, nə yerlilər və nə yiyəcəklər. Biz bundan dayanmamışıq, yəni ki, biz özümüz burada oturmuşuq, sakitlər, cəmat orada, biz orada yox. Bu hər şey nəzarətdədir, bizim altımız, nəzarətimizin altındadır, yəni ki, biz bunu diqqətlə izləyirik hamız. Yəni, ümumiyyətlə, Ukraynada Azərbaycan diasporası güclüdür. Siz orada kongresin sədrisiniz. Bəli. Güclü işdir. Bəli. Müharibədən əvvəldə, müharibədən sonra. Bəli, yox, ola bilər. Məsəl üçün, biliriz, mən bura gəlindən sonra məndən soruşdular ki, narazı. Hər şeydə narazılıq var. Biz, mən bir də elə ki, mən minnətdaram ki, vəbşə, bu diasporun rəhbəri Fuad Muradov çox dəstək var. Yığdı da gəldiyiz. Hər iki aydan biri gəlirdik ki, və bizi yoxlayırdılar, necə yoxlayırdılar ki, baxırdılar neyini və hər bayramlara, tədbirlərə bizi dəstəkləyirdilər. Biz ondan sonra birləşdik, mən deyərdim ki, Ukraynada Azərbaycanın diasporu ən böyük diasporudur. Çünki bildiyiniz kimi, belə az millətlərin arasından çox Azərbaycanlar yaşayır Ukraynada. Məsəl üçün, biz Gürcülərdir, o da, bu da, tüm millətlər var, amma çox Azərbaycan, bütün regionlarda Azərbaycanlar çox və iş adamları da var. Oxuyanlar var, tələbələr var ki, oxuyub qutarıb, orada da qalıb var. Yeri gəlmiş ki, bax, məsəl üçün Rusiyada deyirlər ki, daha çox bazarlardadır Azərbaycanlılarda ki, o da həqiqəti əks etdirmir tam olaraq. Ukraynada hansı təbəqədə yaşayanlar? Mən sizə deyim, bax, mən onu deməzdim ki, hamısı iminə bazarla bağlı. Bildiyiniz ki, götürür bizim bir nümayəndə kimi də. Olimpiya oyunlarında bizim həm yerlimiz gümüş medalına gəldi Ukraynaya, Pərviz Nəsibov. Bizim orada, məsəl üçün, daxil işlərdə işləyən var, məhkəmələrdə işləyənlər var, alimlər var, bizdə çoxdur orada oxuyanlar var və universitetlərdə dərs deyən bizim Azərbaycanlar var. Hər kəsə öz işi ilə məşğuldur, məsəl üçün. Mən deyə bilməzdim ki, amma imanə bazara bağlıdır. Bazar, bazar elədir ki, bazarda bütün millətlər var, yəni ki, bunu demək olmazdır ki. Mən deyə bilməzdim ki, ancaq Azərbaycanlar bazardır. O, əvvəllər bu söhbət gedirdi. Bizim orada indi çoxlu, ağlı, savadlı uşaqlar oxuyub, aktarıb, işləyib. Yəni, indi demək olarmı ki, Ukraynadakı diaspor nümayəndələrimiz bir level atlayıb da, yəni daha yuxarıya qalqıb biraz. Həm ictimai həyatda, həm də siyasi həyatda deyək ki. Bəli. Mən sizin müsahibələrinizi oxumuşam və siz orada deyirsiniz ki, siyasətlə məşğul olmaq istəmirsiniz. Baxmayaraq ki, siz orada Azərbaycanlıların başçısısınız, kongresin rəhbərisiniz. Baxmayaraq ki, siz orada çox humanitar layihələrindən seçilirsiniz. Sizin vətən Bakılı cəmiyyətləriniz var, o idmanla bağlıdır, mədəniyyətlə bağlı, vətən mədəniyyətlə bağlıdır, ansambldır. Amma demişsiniz ki, mən özüm siyasətə getmək istəmirəm. Niyə? Mənə elə gəlir ki, biz cavanlara yol verməliyik. Eyni müsahibədə siz demişsiniz ki, mən əksinə gəncləri siyasətə və siyasi həyata hazırlamağa üstünlük verirəm. Bəli. Nə cür baş verir bu? Necə, bax, bizim orada bildiyiniz ki, məsələn, hərəmlərimiz var, məsələn, bax, indi orada Nikolay da bizim deputatımız var, bura varı şəhərində, məsələn, çox deputatlarımız bizim bu regionlarda deputatlar var. Mənə elə gəlir ki, İnşallah vaxt gəlir, onlar Verxovna Radada da olacaq. Yəni, bunlar sizin... Yan dövrəmizədirlər. Hamısı yan dövrəmizədir. Onun üçün deyim ki, elə demək olar ki, mən bunların valideynlərini də tanıyıram. Və bunlar çox mənim gözümün qabağında böyüyüblər. Oxuya-oxuya, yaxınlıq eləmişik, eləsilərə var ki, ailəvi dostluq olmuşuq. Gözümün qabağında böyüyürlərdir. Onun üçün də mən bilirəm ki, gələcəkdə bizim potensialımız cavanlarda böyüdü. Və orada çox biz işlər görəcəyik, Azərbaycanın adı ilə Azərbaycanın bu... Yəni, məsəl üçün, bir ara Ukrayna Daxili İşlər Naziri əgər Avakovudursa, bəli bir müddətdən sonra bizim də nazirimiz orada ola bilər, yəni Azərbaycan. Neş olmur. Yəni ki, biz tək nazirə, bəlkə biz orada böyük yerlərə gedməliyik, tək nazirliklədir. Nazirlik, nazirlikdir, amma ki, insanla biz üçün ki, nazir də olmasa ki, amma o çox hələli söhbətlər elə bilər, çoxlu... Necə deyələr ki, məsələlər ələyə bilər. Mənim arzum odur ki, bəlkə bizim insanlarımız orada bir yox, üç-dört dənə nazir olsun, bir dənə ilə nə olacaq?
Ve mesela ya ki bizim bu yeni etmeler ki bugünkü özlerin gösterini aktif, çok aktif gösterler, çok yerde bizim uşaqlar orada. Ve görürüm ki doğrudan da savahtırlar ve hem de ki özlerini hissedendir. Hem de Ukrayna cemaati bildiğiniz ki hemşe Azerbaycan'la sık alakada olub. Yani ki bu hala 90'cı yıldan sonra ve ekonomik ve strategik partnerler olmuş bazıları. Ve Ukraynalılar özleri de biz destekleyecekler. Çünkü biz özümüzü gösterdi onu. Muharibə vaxtında da muharibədən qabaq da gösterdi. Ve bundan da sonra göstereceğiz özümüzü. Siz özünüz idmançısınız. Hətta sizin son arenaya çıxmağınız 47 yaşınızda olub. Evet. Ve siz veteranlar arasında çempion olmuşsunuz. Evet. 14 yaşınızdan da başlamışsınız ümumiyyətlə idmana. Yok, ben 14 yaşında Uzay Azərbaycan çempionu olmuşdum. Hə. Yani bildiğiniz 15 yaşında... 14 dəfə mən Azərbaycan çempionu olmuşum. Hə. 14 yaşında mən küləşə gəlmişəm 8 yaşında. Ondan sonra biz o vaxtı deməli SR idman ustası verirdiler. Mənim onda 16 yaşım vardı, mən önce SR idman ustası idim. Çünkü mən de cavan oldu, ola ola da mən önce böyleri durmuştum. Yani ki özümdən böyleri de qələbə almıştım. Onun için bana SR idman ustası vermişler 76-cı ildə. Məşqləriniz Şamaxıda, sizin ümumiyyətlə idman kariyeranızın əvvəli başlangıcı Şamaxıda Oktay Mərmin yanında. Yok, Oktay Mərmin'le mən Şamaxıda az getdim güləşə, mən orada. Çünkü biz elə oldu ki, keçməli olduq Bakıya, ben idman liseyinə Bakı girdim. Ondan sonra Allah rəhmət eləsin Oktay Mərmin'i bildiniz ki, o mənim və ata yerini mənim saymışam. Çünkü o tək Oktay Mərmin tələbələri, tək mən deyirəm, onun dəfələrlə çoxlu tələbələri çıxdı. İdman liseyində biz onda necə deyək ki, idmançı olduq. Bir vaxt güləşə getdi, ama idman liseyində biz idmançı olduq və əsr güləşi başa düşdük nədir. Ondan sonra bilirdiniz ki, milli güləşdə güləşmişik biz onda hər il. Siz Oktay müəllim haqqında demişsiniz ki, Oktay müəllim bizə düzgün udmağı öyrətdi. Bəli, bəli. Və mən yəni o bəlli bir kriteriyaları da, prinsipləri açmadı. Onu mən bir deyirəm, deməli, siz dediniz ki, 47 yaşında da mən güləşəndə, mən yeganə döyüşəsi, mən tək onun səsini işidirdim. Yani insanlar da var ki, məsələn, qışqırırsan güləşənlərə, biz o əgər tələbə öyrəşibsə bir müəllimin səsinə, min dənə səs olsa o səsi işitməz, ama bir müəllimin səsini işidər. Yani ki, bizim o səs bizim beynimizdə qalırdı. Neyin hemen lazım ya, necə? Çünkü o biz səsi yaddan çıxara bilməzdik. Çünkü biz uşaqlıqdan onun yanında böyümüşük. Sizin Şamaxıda da klubunuz var ve bu yaxınlarda çempionat da keçiriləcək orada. Ve aynı zamanda Ukraynada da var. Bir çox layihələrə dəstək verirsiniz. Mən ağırlığı anlamaq istəyirəm ki, idman layihələrinə daha çox, humanitar və yaxud da ki, deyək ki, təhsilə daha çox dəstək verirsiniz. Ya idmana. Mənə elə gəlir ki, hər insan dəstək verməlidir ki, o yolda, hansı ki, özü o yoldan çıxıb ya və o yoldan nəsə öyrədə bilər. Mən məsəl üçün, mənə elə gəlir ki, mən idmanda daha da çox kömək elə bilərəm və mənim dəstəyim çox ola bilər. Ya da ki, məsəl üçün, mən mədəniyyətdə, idmanda mənim, idmançılara mənim çox dəstəyim ola bilər. Onun üçün də mənim Şamaxıda da klubum var və Kiyevdə də Bakılı klubum var. Hər il biz keçirdirdik pandemiyadan qabaq. Biz Şamaxıda beynəlxalq turniri keçirdirdik və inşallah bu illərdə fikrimizdə var keçirdirməyə. Amma ki, biz indi Respublika günü ilə bağlı mayın 28-də biz Şamaxıda bu cavanlar üçün yarış keçiriləcək. 12 yaş. Bəli, bəli, bəli. Bu bir günlü yarışdır. Haradasa bir 230-250-dən iştirakçı olur güləşən. Yəni bu uşaqlarda insanlar Olimpiya çempionu, dünya çempionları bax belənçi xırda yarışlardan seçilirlər onların kimi. Yolun davam eləmək üçün. Ama inşallah biz sentyabrda, oktyabrda bu biz kendi bu beynəlxalq turumuzu Şamaxıda gəndirəcəyik. Və ondan öncə bildiyiniz kimi biz Ukraynada biz hər il Həmrəli Güyünlə Heydər Əliyevin turnirini keçirdirdik. Bu müharibə başlamamışdan qabaq. Müharibə başlayandan sonra biz ehtiyada qarşı biz o turniri saxladıq. Çünki qəbul edən tərəf ona cavab deydi. Çünki cavan uşaqlar gəlirlər, nəsə ola bilər ki, biz mən istəməzdim ki, biz ona kiməsə cavab deyirlər və adımız ləkələnsin. Bizim orada böyük turnirlər gedirdi. Yəni ki, 5-6 ölkədən gəlirdi. Bütün Avropa gəlirdi o yarışlara və o reytingi çox qalxmışdı o yarışa.
Və mənim fikrimcə o ən birinci o yarışı mən istəyirəm bir də təzəliyim, yəni inşallah müharibə qutarandan sonra. Çünki mənə elə gəlir ki, çünki mən özüm burada bu idmanla böyümüşəm, tərbiyə almışam. Mən istərdim ki, bu cavanlar da hamısı dünya çempionu, Avropa çempionu olmasa da ki, amma insan olsunlar və sağlam olsunlar. Birincisi, mənim fikrimcə Şamaxıda haradasa bizdə 300-350 dənə uşaq məşq edir. Birinci mənim məqsədimdir, bu vətənə sağlam uşaqlar verir və hazır əskər böyüdür. İndi hamısı güləşən olmasa əskər olmalıdırlar. Və bizim vətənimizi qorumaq üçün də bunlar sağlam insanlardır. Onun üçün də mən buna nə qədər varam, nə qədər yaşayacaq, mən bunu dəstəkləyəcəm. Şuşaya getdiniz, qurultayda iştirak elədiniz. Şuşa necə idi sizə görə? Ümumiyyətlə, Şuşada daha əvvəl olmuşdunuzmu? Olmuşdum. Necə idi təəssüratlarınız? Necə idi, mən onu sizə deyim ki, hər Azərbaycanlı özü necə olardı orada Şuşanın? Bizim hamımızın arzumuz o idi ki, Şuşanı görə. Mən Şuşada olmuşdum 73-74-cü ildə onda. Bizi İdman Liseyindən oraya aparmışlar gəzməyə, bir-iki gün orada qalmışdı o liseyindən. Və ondan sonra bütün Azərbaycan xalqının arzusu idi orada. Və mən o Azərbaycanlar içindən bir də mənim arzuma çatdım. Necə olar orada? Orada sözün düzü mənə çox xoş oldu. Mən o xoşbaxtlıyımı mən onu sizə çatdıra bilmərəm necə ürəyində doluydu. Və mən orada gördüm bizim bütün o diaspora üzvləri necə, amma siz üzvləri də sevinc, biz getdik, amma baxdıq orada nə imkan var idi, gördük. Böyük sevinci idi bizim üçün. Və mən özümü fəxr istəyirəm, özümü bir xoşbəxt insan sarım ki, mən onu gördüm gəldi. Müharibə dövründə, Ukraynada müharibə bizimkilərin arasında necə qarşılanırdı? Oradan bura deyək ki, də döyüşməyə gələn var idi mı? Və yaxud da ki, ümumiyyətlə, hava necə idi? Müharibə Ukraynada necə görünürdü? Bizim müharibə, Qarabağ müharibəsi. Biz oradan, yəqin ki, siz bilirsiniz ki, bizim əsgərlər biz oradan böyük dəstək edirdi, yəni ki. Və mən orada bir dəvə məndən də orada intervju almışlar söhbəti. Mən gələn də hazır idim mən Qarabağ müharibəsinə gedməklə. Tək mən yox, mənim kimi orada uşaqlar çox idi hazırdır, yəni ki, dəstək lazım olsaydı biz hər zaman, hər dəqiqədə biz hazırdır, gəlib vuruşmağa necə? Biz Azərbaycan üçün necə vuruşmayalım biz? Biz hər zaman hazırıq, yenə də hazırıq. Yəni ki, biz özümüz də orada nə qədər Azərbaycanlı var, uşaqlar, cavan uşaqlar, hamımız hazırıq. Mən orada Ukrayna televiziyasına da məndən də sual vermişdəm, orada demişdim, biz hazırıq getməyə. Bizə ehtiyac olmadı, eşq olsun bizim hərbilərə, eşq olsun cənab prezidentə, minnətlər olsun. Bəs Ukraynlar necə? Bizə dəstək verirdi? Bizə dəstək verirdi. Bizə çox dəstək verirdi. Hətta biz orada elə vaxt tanışdı var ki, mən onları deyirəm, o gün olsun, siz də o günə çatarsınız. İnşallah o da olar. Onlar bizə böyük dəstək edirdi və sevinci də onlar bizlə bölürlər. Yəni, mənim yan dövrəm, ya mən tanıdığım Ukrayna dostlarım olaram, siz bizlə bir sevinci edirlər.